Sovet Azərbaycanında gender siyasəti, gender nizamı və onun paradoksu haqqında danışmaq istəyirəm. Əsas suallardan biri odur ki, necə olur ki, Sovet dövründə gender nizamı bu qədər dəyişməyinə baxmayaraq, inqilabdan əvvəl və inqilabdan sonrakı prosesdə, sovetləşmə prosesində olduqca böyük radikal dəyişikliklər gəlməsinə baxmayaraq, hələ də Sovet dövrü dağılandan sonra nə patriarxa məhv olmadı Sovetlərdə və Azərbaycanda daxil, nə də qadınların üzərinə düşən yük və rollar dramatik şəkildə dəyişmədi. Sovet gender paradoksu deyiləndə, Sovetlərin gender nizamını dəyişmək üçün gətirdiyi reformlar, islahatlardan danışır. Hansı ki, bu islahatlar inqilabın daxilində baş vermişdi. İnqilabdan əvvəlki nizamı, simvolik və material nizamı dəyişmək üçün islahatlar baş verdi və bu islahatlara görə qadınlar həm Azərbaycanda, həm bütün periferiyalarda və mərkəzdə əvvəlki rollarından fərqli rollar götürməyə başlamışdılar. Yəni müəyyən ənənəvi rollar ki, qadınlar üçün həmin dövrdə biçilmişdi, artıq sovetləşmə başlayandan sonra radikal şəkildə dəyişirdi. Qadınlar artıq istehsal işində işləməyə başlayırdılar. Qadınlar artıq ictimai məkanları götürürdülər, ictimai məkanlarda görünürlü olmağa başlayırdılar. Məsələn, müsəlman periferiyalarda qadınlar artıq başlarını açmağa başlayırdılar. Boşanmaq izni olmuşdu. Daha sonra abortu legallaşdırılmışdı və digər bir çox radikal islahatlar baş vermişdi. Bu çox böyük dəyişiklikdir. Yəni o dövr üçün xüsusilə 1917-dən sonra, inqilabdan sonra və illər keçdikdə, yəni xüsusən də inqilabın ilk dövründə və 20-ci illərdə bu çox böyük, çox radikal dəyişikliklər idi. Bütün dünya üçün əslində çox böyük dəyişikliklər idi və Azərbaycan kimi milli dövlət yeni yaranan yerdə, yəni Qafqazda və həm milli şuurun, həm də sinfi şuurun yeni inkişaf elədiyi yerdə bu dəyişikliklər özü ilə bərabər konflikt yaratmışdı. Bu konflikt xüsusilə də Azərbaycan kimi müsəlman periferiyalarda ənənəviçiliklə modernliyin arasındakı olan konflikt idi. Və biz bu konflikti xüsusilə də qadınların rolunda və qadınların təmsilçiliyində görürük. Çünki 1921-ci ildə Azərbaycanda yazıb oxumağı bacaran cəmi 1% qadın var idi. Yəni bu 1%-dən hətta aşağı və bu rəqəm əslində çox böyük şey deyirdi. Qadınların təhsil almaq hüququ yox idi. Onlara evlilik yaşı olduqca aşağı yaş var idi. Yəni 13 yaş, 14 yaşına evləndirə bilirdilər. Bu yaşı Sovet dəyişdi məsələn. Və ümumiyyətlə qadınların köləliyi belə deyək. Sovet dövründən qabaqki köləliyi dəyişməyə başladı. Artıq qadınlar inqilab prosesinin içərisində aktiv şəkildə rol almağa başlamışdılar. Bunu həyata keçirən Sovetin Janattel adlanan qadın departamenti həyata keçirirdi. Yəni bu siyasət oradan gəlirdi. Sovetin inqilabdan sonrakı siyasəti. Və onu Azərbaycanda yerli klublar həyata keçirirdi. Məsələn, klublardan biri Əli Bayramov adına klubdur, hansı ki, o Bakıda fəaliyyət göstərirdi və həmin klub regionlarda da fəaliyyət göstərirdi. Üzvləri var idi və orada qadınlar aktiv şəkildə həm inqilabi ideyaları yayırdılar, həm də qadınların azadlığı üçün mübarizə aparırdılar. Yəni bu iki şey paralel şəkildə əslində gedirdi. Və Janattelin əsas ideoloji dayağı olan, yəni adamlardan biri məsələn Kalantay idi, hansı ki, o çox radikal reformlar təklif edirdi. Bunların içərisində məsələn adi məsələlər vardı. Tutalım aliment məsələsi. O deyirdi ki, aliment məsələsini elə eləmək lazımdır ki, qadınlar kişidən asılı olmasın ondan boşanandan sonra. Çünki alimenti adətən verən tərəf kişi olur. Yəni praktikada bu belə idi və o deyirdi ki, bu bir növ qadının kişidən asılılığını azaltmır, əksinə. Nə olsun ayrıldılar, yenə də qadının kişinin asılılığını çoxaldır və bir növ patriarxiyaya dəstək olur bu proses. Ona görə təklif edirdi ki, kollektiv fondlar yaradılsın və bu fondlar tərəfindən uşaqlara maliyyə ayrılsın. Və yaxud da o qayğı işindən danışdığında deyirdi ki, uşaq böyütmək işi təkcə qadının işi olmamalıdır və ya təkcə bir nəfərin, iki nəfərin işi olmamalıdır. Kollektiv uşaqlar kollektiv şəkildə böyüdülməlidir, icma tərəfindən böyüdülməlidir və bu həmin o əvvəlki gender münasibətlərini, ailənin üzərinə düşən rolları dəyişəcək o zaman. Yəni biz əgər patriarxiya ilə mübarizə aparmaq
istəyiriksə, bunları həyata keçirməliyik. Təəssüf ki, Kalantayın verdiyi bu təkliflər həm alimentlə bağlı, həm uşaq böyütməklə bağlı və digər bir çox fikirlər, bunlar partiyanın öz daxilində əslində müsbət qarşılanmırdı. Yəni biz əslində görürük ki, Azərbaycan kimi periferiyalar və ümumiyyətlə Sovet dövründə, Sovetin içərisində olan müxtəlif periferiyalara iki cür münasibət var idi, problem var idi. Hansı ki, bu problem bu dediyimiz gender paradoksunu yaradırdı. Birinci problem o idi ki, bütün bu islahatlar, bütün bu dəyişikliklər və əmrlər, belə deyək, mərkəzdən periferiyalara gəlirdi. Yəni Moskvadan əmr olunurdu ki, bu siyasət bu cür həyata keçirilsin və o gəlirdi Bakıya, Bakıdan da bu cür həyata keçirilirdi. Bu iyerarxiyanı görmək olur. Yəni mərkəz periferiya iyerarxiyasını, hərçənd ki, ümumi mənada düşünəndə bu feminist bir təkliflər idi. Yəni bu təkliflər olduqca radikal feminist təkliflər idi, amma gəlirdi mərkəzdən periferiyaya və periferiyada artıq müqavimət başlayırdı buna. Çünki periferiyalar bunu rahatlıqla bu dəyişiklikləri qəbul edə bilmirdi. İkinci problem isə partiyanın öz daxilində, yəni mərkəzin öz daxilindəki iyerarxiyalar idi. Orada artıq biz kişi dominantlığını və partiyanın içində olan qadınların kişilərə olan subordinasiyasını görürük. Yəni Kalantay eləmək istədiyi dəyişiklikləri ona görə eləyə bilmirdi ki, bir növ partiya daxilindəki kişilərin dominantlığına və onların qərarları ilə bəzən getməli olurdu və biz onu sonradan görürük ki, artıq Stalin gələndən sonra həm Jannateli ləğv edir, həm Kalantayı və digərlərini counter-revolutionary adlandırır, yəni əks inqilabçılar adlandırır. Əslində Sovetin məncə bu dövrü, yəni o dəyişiklik dövrü, yəni inqilabdan əvvəlki dövr və ilkin sovetləşmə dövrü ən maraqlı dövrdür baxmağa ki, nə baş verirdi. Yəni bu qədər dəyişiklik birdən-birə bu qədər böyük bir dəyişiklik baş verdi. Amma necə oldu ki, bunlar sonradan yavaş-yavaş itməyə başladı. Stalin dövründə yenidən ənənəviçilik geri qayıtdı. Yəni artıq dediyim kimi Jannatelinin fəaliyyəti dayandırıldı. Jannatelinin fəaliyyəti dayandırıldı, artıq onun yerlərdəki klublarının da fəaliyyəti dayandırılmışdı və eynən də Azərbaycanda Əli Bayramov klubunun fəaliyyəti dayandırılmışdı. Və bu fəaliyyətlər dayandırılanda artıq biz görürük ki, necə geriyə addımlar başlayır. Yəni bu geriyə addımlar Sovetləşmənin ilkin etapında olan müəyyən dəyişiklikləri artıq yavaş-yavaş aradan qaldırmağa başladı. Məsələn, abort yenidən qadağan olundu, homoseksuallıq cinayət olundu, seksçilik cinayət oldu və s. Hansı ki, inqilab başlayanda bunlar hamısı leqal idi. Və bu cinayət tərkibi alması və yenidən ənənəviçiliyin geri qayıtması kişi və Sovet qadını və Sovet kişisini yenidən yaratmağa başladı. Və bu yeni yaranan Sovet kişisi və Sovet qadını artıq ənənəviçi qadın və kişiyə daha çox yaxın idi, nəinki modern. Halbuki bu paradoksu həll etmək üçün modern Sovet qadını, Sovet kişisi anlayışını ortaya atmaq istəyirdilər. Amma görünən o idi ki, ailənin içərisində hələ də qayğı işini və böyük mənada məişət işini qadınlar görməyə məhkum idi. Hələ də ana obrazı qəhrəman obraz kimi göstərilməyə başlayırdı və reproduksiya, inqilab üçün reproduksiya xüsusi olaraq qeyd olunurdu ki, önəmlidir. Hələ də hərbiləşmə sürətli şəkildə davam edirdi, çünki Stalinə görə gələcəkdə olacaq müharibəyə hazırlaşırdı və sürətli şəkildə həm industrializasiya baş verməli idi, həm də reproduksiya baş verməli idi. Və biz burada görürük ki, artıq yenidən ənənəviçilik geri qayıdır. Və müharibədən sonra təbii ki, artıq İkinci Dünya müharibəsindən sonra da post-müharibə vəziyyəti gender rollarına yenidən fərqli cür təsir edir. Bu əslində bir linear bir düz xətt üzərində baş verməyib bu dəyişikliklər. Bu dəyişikliklər qalxıb enib müəyyən mənada. Məsələn, 60-cı illərdən danışsaq, 60-cı illərdə artıq Jannetdə bənzər bir qurum yaradılmışdı, Sovet Qadınlar Soveti və bu sovetlərin də işi əslində heç Jannetdə uyğun deyildi. Jannetdə olduqca radikal dəyişikliklər gətirirdi, amma Sovet sadəcə dövlətin, yəni mərkəzləşdirilmiş dövlətin əmrlərini yerinə yetirmək və qadın problemini, qadınların problemlərini həll etmək, ana kimi və digər rollarla bağlı. Bu mənada əslində biz yenə də əgər
konfliktdən danışırıqsa, ənənəviçiliklə modern arasındakı konfliktdən biz burada həmçinin dini kimliyi xüsusi vurğulaya bilərik. Çünki Sovetlər dövründə dini praktika eləmək qadağan olmuşdu. Yəni din ictimai məkanda ifadə edilə bilmirdi, amma şəxsiyə keçmişdi. Yəni ictimaidən şəxsiyə keçmişdi dinin praktikası. Və bu mənada məsələn qadınların başörtüyünü açması məcburi şəkildə, əslində məcburi deyildi, könüllü şəkildə deyilirdi, amma məcburi idi. Sovet dövründə qadınların ilkin sovetləşmə prosesində başını açması və Sovet dövründə Azərbaycanda məsələn qadınların başını bağlamaq kimi bir yəni təmsilçilik olmayıb. Bu cür başı bağlamaq Sovet qadının işi olmamalıydı. Əlbəttə ki, müəyyən mənada yaylıq bağlayırdılar. Yəni bütöv başörtüyündən yaylığa keçmişdilər. Yaylıq hələ də qalırdı. Kəlağayı məsələn o mənada hələ də qalırdı. Müəyyən milli elementləri hələ də saxlamağa çalışırdılar. Amma din praktika olunmurdu. Və biz burada yenə də paradoks orada görürük ki, Sovet dövrü dağılan kimi artıq dinin geri qayıdışı və dinin geri qayıtması ilə qadınların simvolik olaraq öz dini kimliyini göstərmək üçün geyimində başını bağlaması və s. yenidən geri qayıdır. Və biz burada görürük ki, təbii ki, artıq demək ki, siyasət, Sovet dövrü siyasəti bu cür modernləşmə, bu cür məcburi modernləşmə demək ki, əslində işləmirdi. Yəni bir tərəfdən həm modernləşməni qadınların geyimində və rollarında təmsilçiliklə irəli sürməyə çalışırlar. Digər tərəfdən isə ənənəviçiliyi təbliğ edirdilər. Çünki Sovet dövründə reproduksiyaya və produksiyaya ehtiyac var idi. Yəni bu dilemma çox böyük dilemma idi və bunun nəticəsidir ki, əslində Sovetlər dağılandan sonra 90-cı illərdə və daha sonra Azərbaycanda çox ciddi şəkildə əvvəlki problemlər daha qabarıq şəkildə özünü göstərməyə başladı. Təbii ki, biz burada digər faktorlardan danışa bilərik. Bu təkcə Sovetlərin dağılmasına bağlı deyil. Bu həmçinin iqtisadiyyatın dəyişməsi, artıq bazar iqtisadiyyatının açılması, müharibənin baş verməsi və digər başqa faktorlar da var. Amma biz unuda bilmirik ki, tarix olaraq, yəni bizim Sovet keçmişimiz bizə nələri qoyub gedib, nələri miras qoyub və xüsusən də gender nizamı olaraq nələri miras qoyub. Yəni Sovet dövrünün miras qoyduğu bu ikili yük, qadınların çiynində daşımalı olduğu həm məişət, həm də ictimai iş yükü davam elədi və hətta daha ağır şəkildə davam elədi. Sovetin təklif etdiyi məsələn ailələrə dəstək, uşaq pulu və s. artıq olmamağa başladı. Yəni bu gün məsələn Azərbaycanda hələ də uşaq pulu tələb olunur dövlətdən, amma dövlət bunu təmin eləmir. Və dövlət artıq əvvəlki dövlət deyil. Bu sosialist dövlət, kommunist dövlət deyil ki, mərkəzləşdirilmiş şəkildə insanlara müəyyən yardımlar və ya dəstəklər həyata keçirsin. Amma insanların hələ də o nizamdan o cür gözlənti var. Bu təməl olaraq əslində heç bir gender nizamını dəyişmir. Yəni təməl olaraq qadınların azadlığını təmin eləmir. Məsələn, onlara uşaq pulu verilməsi. Amma müəyyən mənada dövlətlə cəmiyyət arasında olan münasibətləri tənzimləyir. Ki, Sovetin elədiyi o idi. Dövlətlə cəmiyyət arasındakı münasibətləri bu ideyalar üzərindən tənzimləyirdi. Və digər məsələlərdə də eyni şey deyə bilərik. Məsələn, erkən evlilik məsələsi olsun, hal-hazırda Azərbaycanda əksər problemlər, əksər gender zülmləri və bərabərsizliklər ki, Sovet dövründən sonra qabarıq şəkildə ortaya çıxmağa başladı. Onlar əslində köklü baxsaq, artıq Sovet dövründəki gender nizamının təcəssümü ola bilər. Amma dediyim kimi biz buna belə ümumi bütöv baxırıq hal-hazırda. Mənim bu çıxışım bütövlükdə Sovet gender siyasətinə baxır Azərbaycanda, amma bu 70 ildə baş verən ümumi bütöv siyasətdən deyil. Yəni hər dövrdə ayrı-ayrı fərqli siyasətlərin bir növ nəticəsidir. Və Azərbaycan kimi müsəlman periferiyalarda bunu xüsusi vurğulayıram, müsəlman periferiyası, çünki din üzərindən gələn ənənəviçilik və onun ləğvi üçün Sovetin yeritdiyi siyasət işləmədi. Və bu əslində çaxnaşma, bu geriyə müqavimət belə deyək, insanlar tərəfindən, cəmiyyət tərəfindən olan geriyə müqavimət Sovetin gətirmək istədiyi siyasətdən daha güclü çıxdı və əslində Sovet dövləti özü kooptasiya elədi, uyğunlaşdırmağa çalışdı siyasətini bu periferiyalara. Paralel şəkildə də Sovet öz ideallarını əvvəldən deyə bilərik, məsələn, marksist feminist ideallarının hamısının üzərindən özü əslində bir növ xətt çəkmiş oldu. Yəni dövlətin gücünü azaltmağa, kolonializmə qarşı, imperializmə qarşı və patriarxiyaya qarşı olmalı olan bir inqilabi proses
çevrildi, oldu imperiya, dövlət və patriarxanı məhv etməyə qadir olmayan bir struktur, bir güc.